Cəmil Həsənli Demokratik Qüvvələrin Milli Şurasının 3 dekabr tarixli sessiyasında bu qurumun sədri seçilib. O, bu vəzifədən könüllü istefaya gedən Rüstəm İbrahimbəyevi əvəz edib. Rüstəm İbrahimbəyev qurumun fəxri sədri seçilib. Liberal Partiyasının sədri Lalə Şövkət, bu partiyanın icra katibi Əvəz Temirxan və ex-speaker Rəsul Quliyev Milli Şuradan çıxarılıblar. İl Hərəkatının lideri Eldar Namazov qurumun icra aparatı rəhbəri vəzifəsindən istefa verib. Milli Şuranın toplantısında bir çox məsələlər müzakirə edilib. Sessiyada Ukraynadakı hadisələrlə bağlı bəyanat verilib. Demokratik Qüvvələrin Milli Şurası Ukrayna xalqının azad demokratik Avropa ölkələrinin ailəsinə daxil olmaq səylərini dəstəkləyir və əmindir ki, başlanan ümummilli hərəkət uzun illər azadlıq və çiçəklənmə arzusu ilə yaşayan Ukrayna xalqının qələbəsi ilə nəticələnəcək. Azərbaycan Demokratik Qüvvələrinin Milli Şurası Azərbaycan hakimiyyətindən siyasi məhbusları dərhal azad etməyi və fərqli düşüncəyə görə vətəndaşların təqibinə son qoymağı tələb edib. Qəbul edilmiş bəyanatda Azərbaycanda siyasi məhbusların sayının durmadan artdığı qeyd edilir. Milli Şura şərlənərək həbs edilən ictimai fəalların, siyasilərin və onların yaxınlarının, gənclərin, dindarların, jurnalistlərin, internet istifadəçilərinin azad edilməsini, həmçinin hakimiyyətin bu sahədə əl qol açmasını dayandırmağı özünün ən başlıca vəzifələrindən biri elan edib. Biz Azərbaycan hakimiyyətindən özbaşınalıqlara son qoymağı, siyasi mülahizələrlə həbs edilmiş vətəndaşlar haqqında Avropa İnsan Haqları Məhkəməsinin çıxardığı məhkəmə qərarlarını icra etməyi və İlqar Məmmədov, Tofiq Yaqublu, Qurban Məmmədov, Yadigar Sadıqlı, Rəşad Həsənov, Rəşadət Axundov, Zaur Qurbanlı, İlkin Rüstəmzadə, Bəxtiyar Quliyev, Məmməd Əzizov, Şahin Novruzlu, Üzeyir Məmmədli, Nicat Əliyev, Talih Bağırzadə, Əvəz Zeynallı, Neymət Pənahlı, Hilal Məmmədov, Sərdar Əlibəyli, Pərviz Həşimli, İlham Əmiraslanov, Rahib Hacıyev, Rəsul Mürsəlov və bütün siyasi məhbusları azad etməyi tələb edirik, deyə Demokratik Qüvvələrin Milli Şurasının bəyanatında qeyd edilir. Demokratik Qüvvələrin Milli Şurası Azərbaycan hökumətinin dekabrın 3-dən benzin və dizel yanacağının qiymətinin artırılması haqqında qərarını qətiyyətlə pisləyib. Hökumətin qərarı qanunsuz və ədalətsiz addım kimi qiymətləndirilib. Məsələ ilə bağlı bəyanatda qeyd olunur ki, Tarif Şurası yaxın vaxtlarda şəhər daxili şəhər ətrafı və qəsəbələr arası marşrutlarda sərnişin daşıma xidmətlərinin qiymətini də artıracaq. Ardınca elektrik enerjisinin, təbii qazın, suyun pərakəndə satış tarifləri də bahalaşdırılacaq. Bu, ərzaq bazarında qiymətlərin artımına və inflyasiyaya yaradıcı amillərin fəallaşmasına təsir göstərəcək. Əmək haqları, pensiyalar və sosial müavinətlərin indiki aşağı həddində Tarif Şurasının qiymət artımı ilə bağlı yeni qərarı ölkədə onsuz da ağır vəziyyətdə olan sosial durumu daha da gərginləşdirəcək. Xalqı, xüsusilə sosial cəhətdən zəif müdafiə olunan az təminatlı ailələri kəskin şəkildə müflisləşdirəcək deyə bəyanatda bildirilir. Qiymət artımı bilirsiniz ki, dünyada qiymətlər enerji daşıyıcılarının və xüsusilə yanacağın qiyməti ilə müəyyən olunur və ən azından biz son 20 ildə öz təcrübəmizdə görürük ki, enerji daşıyıcılarının qiymətlərinin artması kəskin şəkildə bazarda qiymətlərin artmasına, xidmət sahəsində qiymətlərin artmasına gətirib çıxardır və seçki kampaniyası dövründə Azərbaycan hökumətinin əmək haqları, pensiyaları, sosial müavinətləri 10% artırmışdısa, indi orta hesabla yanacağın qiyməti 30% artdı və heç şübhəsiz ki, bu 30%-də bütövlükdə ərzaq məhsullarının, qida məhsullarının, istehlak mallarının, xidmət sahələrinin üzərinə gələcək və bütövlükdə bu 30% vətəndaşın cibinə kəsilən bir, deməli, necə deyərlər, qiymətdir. Sessiyada Milli Şuranın bundan sonraki təşkilatı strukturu, strateji məqsədləri və taktiki vəzifələri müzakirə olunub. İştirakçılara Demokratik Qüvvələrin Milli Şurasının fəaliyyətinin gücləndirilməsi üzrə tədbirlər haqqında sənəd paylanıb. Sənəddə qeyd olunur ki, seçkilər ərəfəsində aparılmış sorğular və 9 oktyabr səs verməsi göstərib ki, iradəsini könüllü ifadə edən vətəndaşların böyük əksəriyyəti Milli Şuranın namizədinə səs verib. Lakin Azərbaycanda azad, ədalətli, demokratik və şəffaf seçki şəraiti olmadığından səs vermənin nəticələri total şəkildə saxtalaşdırılıb və Mərkəzi Seçki Komissiyasının qərarı ilə hakimiyyət yenidən mənimsənilib. Milli Şuranın ötən müddətdəki fəaliyyəti Azərbaycan cəmiyyətinin demokratik dəyişikliklərə hazır olduğunu göstərib və bu prosesdə müxalifət qüvvələri ümummilli maraqları partiya maraqlarından üstün tutmağa qadir olduqlarını nümayiş etdiriblər. Bütün bunlar sonrakı mərhələdə də Milli Şuranın Azərbaycanda demokratik dəyişikliklər prosesində
birləşdirici rol oynayacağına böyük ümidlər yaradır. Sənəddə belə deyilir.